1 yanvar 2023-cü ildən etibarən qüvvəyə minəcək qida təhlükəsizliyi haqqında qanundakı yeniliklərdən biri də ölkəyə idxal olunan qida məhsulları ilə bağlıdır. İdxal olunan qida və yem məhsullarına, o cümlədən qida ilə təmasda olan material və məmulatlara dair idxaldan öncə elektron bildirişin idxalçı tərəfindən bəyan edilməsi vacibdir. Düzdür, bu bildiriş həmin məhsulların ölkəyə idxalına hər hansı bir məhdudiyyət tətbiq etmir, lakin inzibati məsuliyyətə səbəb olur. Bundan əlavə idxal olunan qida və yem məhsulları, o cümlədən qida ilə təmasda olan məmulatlara sərbəst dövrəyə buraxılması üçün idxal sağlamlıq icazəsinin verilməsi nəzərdə tutulmuşdur. Müəyyən məhsullar var ki, hansı ki xüsusi qrupa aid olunan məhsullar, həmin məhsulların xarici istehsalçısı Azərbaycan Respublikasında qida təhlükəsi qeydiyyatından keçməlidirlər, həmin müəssisələr qiymətləndirməlidirlər. Həmçinin qida məhsulları üzərində yanlış təəssürat oyadan məlumatların da qeyd olunmasına icazə verilməyəcək.